Hello everyone, I'm glad to see you again in our fifth lesson of beginner level. And before we start, I would like to say that please don't forget to subscribe to my channel and ring my bell. Hər vaxtınız xeyir olsun əziz dostlar. Beginner səviyyəmizin 5-ci dərsində hər birinizi xoş gördük və dərsə başlamışdan əvvəl demək istəyirəm ki, kanalıma abunə olmağı və burada zəng butonuna klikləməyi unutmayın ki, kontentimiz daha çox insana çata bilsin və eyni zamanda YouTube'un alqoritmasının yerinə yetirilməsində köməklik etsəz, sizə çox minnətdar olaram. Okay? So, as we always do, we can start with our first section and it calls find the correct sentences. Find the correct sentences. Düzgün cümlələri tapaq və həmişəki kimi tək nömrələri mən, cüt nömrələri isə siz edəcəksiniz. So, let's get started. First one, find the correct sentences. First one, he wants to visit Azerbaijan this year. He wants to visit Azerbaijan this year. I want to visit England in this year. And I want to visit Germany next month. So, which one is correct and which one is wrong? So, the first one is correct. The first one is correct. And the second one is incorrect. And we'll find out why it's incorrect. And the third one is correct. I want to visit Germany next month. So the second is yours and we can go on. So third one, he want to live abroad. I want to live abroad and they want to live abroad. So which one is incorrect? Which one is wrong? So the first one is wrong and it means that the second one, I want to live abroad, is right, and the third one, they want to live abroad, is correct. So last two are correct. So fourth is yours, and we can go on to fifth. And he wants to go to China this year. He wants to go to England next year. I want to go Italy next year. I want to go Italy next year. So let's find out which one is incorrect. Which one is incorrect? So just think. Maybe there is no incorrect. There is no incorrect one. Just think. So first one. He wants, everything is fine. He wants to go to China this year. That's fine and that's right. He wants to go to China this year. He wants to go to China this year. He wants to go to England next year. He wants to go to England next year. So this one is also correct. This one is also correct. He wants to go to England next year. But the last one, I think, is incorrect. So that's why it's incorrect. I think it's incorrect and we will find out why it's incorrect. Just you can see these two sentences and you can find it out why it's incorrect. So, okay, so six is yours and seventh is mine. He wants to help me. I won't help you and they want to help me. So first one is correct. He wants to help me. He wants to help me. I won't help you. It seems like incorrect, you know? It seems like incorrect. And the last one, they want to help me. They want to help me. That's absolutely right. That's absolutely correct. So eighth is yours and let's go on to ninth.
So I won't do it this week. I want to do it tomorrow. And she wants to do it this week. She wants to do it this week. So first one, I think it's not right, you know. So let's go on. And I want to do it tomorrow. So this one is correct. This one is correct. And the last one, she wants to do it this week. She wants to do it this week. And this one is correct. This one is right. And as always, the last one is yours. And you will find it, I believe you, okay? You can do it. So we can start our theory and practice part. We can start our theory and practice part. Bəli, nəzəri və praktiki hissəmizi başlaya bilərik. Təbii ki, öncəliklə nəzəriyyə verəcəyik. Və bugün nəzəriyyəmizdə hansı mövzular var? Gəlin onlara diqqət edək. Öncəliklə birincisi want. Want feili ilə əlaqədar sadəcə bəsit bir qrammatik qaydalara baxacağıq. So, want feili ümumiyyətlə İngilis dilində biz sizinlə demişdik ki, əgər ümumi qayda belədir, bunu buradan yazım. Okay, ümumi qayda belədir. Əgər iki feil işlənirsə cümlədə ard-arda İngilis dilində, biz onların arasında əksər hallarda, təbii ki, istisnaları var. Onları da keçən dərslərimizdə bəzilərini demişdik. Əksər hallarda onların arasında to istifadə olunur. Okay, to. İki feili bir-biri ilə birləşdirmək üçün. Və bəzi hallarda isə onu da qeyd edeyim. İki feil bir-biri ilə birləşən zaman, yəni bir-birinin ardıca gələn zaman, ikinci feilimiz ing şəkilçisi qəbul edir və bu feillərə aid də nümunələr yazacaq və hələ ki biz bu qismlə işləyirik. Okay? Bunu yadda saxlayaq və hələ ki bu qismlə işləyirik. Və eyni zamanda qaydamız necə oldu? I want to plus verb. I want to plus verb. Yəni ki, mən istəyirəm və ondan sonra feil. Yəni, nəyi etmək istədiyimi qeyd edəcəm. Misal üçün, mən bunu görmək istəyirəm. Mən bunu görmək istəyirəm. So, mən istəyirəm. I want görmək, yəni to see. I want to see bunu it. I want to see it. I want to see it. Mən bunu görmək istəyirəm. I want to see it. Okay. Diğer bir feilimiz isə, hətta buna birləşməmizdə ifadəmiz isə would like. Would like aşağı yuxarı want-la eyni mənanı verir, ancaq biraz daha səmimi ifadə şəklinə malikdir. Yəni would like istəmək yox, istərdim mənasında yazıram. Bunu yazıram buraya. Yəni, istərdim mənasında istifadə olunur. İstərdim. I'd like və qısaldılmış forması burada I'd like. Yəni I would like, I'd like. I would like, I'd like. Və yaxud da misal üçün sən istərdin, o zaman you would like yerinə you'd like. You'd like. Təbii ki ondan sonra to istifadə olunacaq. To plus, bundan sonra verbümüz və bundan sonra plus və digər şeylər nə istifadə olunacaqsa onlar. Okay? Bunlara diqqət edək. So, I'd like to, yenə gördüyümüz kimi would like ifadəsindən sonra da yenə to və ondan sonra artıq ikinci feilimiz istifadə olunur. Bu bir qaydadır və bunu yaddan çıxarmamağa çalışacaq. Misal üçün cümlələrlə bunu biraz möhkəmlədək. Deyək ki, mən indi ora getmək istərdim. Mən indi ora getmək istərdim. So, mən istərdim, yəni I would like or I'd like getmək, to go. I'd like to go ora there. I'd like to go there. İndi, now. I'd like to go there now. I'd like to go there now. Okay? So, next one. Mən İngilis dilində daha yaxşı danışmaq istərdim. Mən İngilis dilində daha yaxşı danışmaq istərdim. So, mən istərdim. I'd like danışmaq, to speak. İngilis dilində danışmaq, to speak English. I'd like to speak English. Daha yaxşı, better. I'd like to speak English better. Or in British accent, we can say I'd like to speak English better. Okay? I'd like to speak English better. So I'll try to use both of the accents. Okay?
Hər iki aksenti bildiyim qədərilə sizin nəzərinizə çatdırmaq istəyəcəm bildiyim sözlərdə. Okay? So, indi isə keçək bizim əvəzliklərimizə və bunlardan birinci qismi qeyd edeyim. Bu sol tərəfdə qeyd olunanlar, bunlar subject pronouns, yəni şəxs əvəzlikləri. Digərləri isə objective pronouns, yəni obyekt əvəzlikləri. İndi isə onlara baxaq və hətta gəl bu ikinci qismi gəlin bunu mavi eləyək ki, gözümüzdən qaçmasın və bunlar arasında fərqə baxaq. So, bundan əvvəlki cümlələrdə bunları çox istifadə eləmişdik və mən demişdim ki, bu mövzuya toxunacaq və hal-hazırda onun tam vaxtıdır. Misal üçün, she və burada da bəzilərini vermişəm. She qadın üçün o deməkdir. Əgər bir cümləmizdə ona və yaxud da onu demək istəyiriksə, o zaman her. Misal üçün, ona demək, to say her, onu çağırmaq, to call her kimi istifadə edə bilərik. They, onlar deməkdir, onlar. Onlara them və yaxud da onları them. He, kişi cinsi üçün o deməkdir və onu, ona, him. I, mən deməkdir, ümumiyyətlə mən, şəxs əvəzli olaraq və məni, mənə, me. And we, biz deməkdir, bizi, bizə, us. Bizi, bizə, us. Diqqət etdik. Və mütləq cümlədə diqqət edək ki, bu mənalar istifadə olunur. Yəni, başqa mənalar deyil, tam olaraq bu mənalar. Onu ona, onları onlara, məni mənə və bizi bizə. Okay? Yəni də qeyd etdim, buraya yazdım. Her, them, him, me and us. So, gəlin bir neçə cümlə ilə bunu da möhkəmlətməyə çalışaq. Okay. Deyək ki, mən onu görmək istəyirəm. Mən onu görmək istəyirəm. O da olsun qız. So, mən istəyirəm. I want, görmək, to see. I want to see onu, her. I want to see her. I want to see her. İndi isə deyək ki, mən onları görmək istəyirəm. Mən onları görmək istəyirəm. So, mən istəyirəm. I want, görmək, to see. I want to see onları, them. I want to see them. I want to see them. Gördüyünüz kimi, bir öncəki dərsin qrammatikasını istifadə edərək təzə cümlələr yazıram ki, hər ikisini möhkəmlətmiş olun. I want, bir öncəki dərsin, bu hissənin qrammatikasıdır, strukturudur. Hər ikisini istifadə edirik ki, möhkəmləşsin. I want to see them. Mən onu görmək istəyirəm. O da olsun oğlan. Mən onu görmək istəyirəm. So, mən istəyirəm. I want, görmək, to see. I want to see onu, him. I want to see him. I want to see him. So, next one. İndi deyək ki, oğlan üçün deyək. O, məni görmək istəyir. O, məni görmək istəyir. Təbii ki, üçüncü şəxsin tərkində vəziyyət biraz dəyişir. Diqqət elə, o istəyir, yəni he wants, görmək, to see. He wants to see məni, me. He wants to see me. He wants to see me. He wants to see me. So, next one. Qız üçün deyək, o mənə kömək etmək istəyir. O mənə kömək etmək istəyir. O mənə yardım etmək istəyir. So, o istəyir, qız üçün, she wants, kömək etmək, yardım etmək, to help mənə, me. To help me. She wants to help me. She wants to help me. Hər hansı bir insana yardım etmək, bu ifadəni yatıraq, help me. Help me, mənə yardım etmək. Ümumi əgər bir formu şəklində versə, help someone. Someone yəni kiməsə və yaxud da birisinə kömək etmək. Bu someone'ın yerinə biz nə istifadə edə bilərik? Təbii ki, help me, mənə, ona, oğlan üçün help him, ona, qız üçün help her və yaxud da onlara help them deyə bilərik. Okay? Please, don't forget this. Okay? Don't forget this. Let's do it blue. Okay, so then, our last sentence here. Qız üçün deyək, o bizə kömək etmək istəyir. O bizə kömək etmək istəyir. O istəyir. She wants, kömək etmək, yardım etmək, to help bizə, us. She wants to help us. She wants to help us. Yəni burada help-lə həmin o əvəzlik arasında, kömək ediləcək şəxs arasında heç bir bağlayıcı, to və yaxud da digər ifadələr istifadə olunmur. Sonra, digər dilimizdə çox istifadə olunan ifadələrdən biri this week.
this month, this year. Yəni bu həftə, bu ay, bu il, mütləq və mütləq bunlara diqqət edək. This week, this month, this year, okay? This year. So, gəlin bir cümlə ilə də bir cümlədə bunun haqqında yazaq. Misal üçün, deyək ki, mən bu həftə bunu etmək istəyirəm. Mən bu həftə bunu etmək istəyirəm. So, mən istəyirəm, I want, etmək, to do bunu, it. I want to do it bu həftə, this week. I want to do it this week. I want to do it this week. I want to do it this week. So, və təbii ki, bu həftə yox, bəzən də deyə bilərik ki, gələn həftə. Üzümüzdə gələn həftə. So, next week, next month, and next year. Yəni, gələn həftə, gələn ay və gələn il. Next plus week, next plus month, and next year. Okay? We should remember all these phrases, all these expressions. Okay, guys? So, gəlin bir cümlədə bunu deyək və daha sonra praktik qismə keçək. So, mən gələn il Çinə getmək istəyirəm. Mən gələn il Çinə getmək istəyirəm. So, mən istəyirəm, necə olacaq? Mən istəyirəm, I want, getmək, to go, hara? Çinə, to China. I want to go to China. Nə vaxt? Gələn il. So, next year. I want to go to China next year. Gördüyünüz kimi, cümlədə istifadə olunan zaman, yəni nə vaxt bu hərəkətin icra olunacağı, next year cümlənin sonunda gəlir adətən. Buna diqqət edək, çünki gələcəkdə bu bizə lazım olacaq. So, I want to go to China next year. I want to go to China next year. Və gördüyünüz kimi, praktik qismimizi, nəzəri qismimizi üzr istəyirəm, artıq burada başa vurduq və artıq keçə bilərik bizim praktiki qismimizə. So, let's practice. So, let's get started to practice sentences. So, biraz şrifti böyütdük və birinci cümlədən etibarən bir-bir ənləmizə sadiq qalaraq yazmağa başlayaq. Bəzi cümlələrimiz nəzəri hissədən götürülmüş cümlənin təkrarı olacaq. Təkrar bilin anasıdır. Burada heç bir problem yoxdur. So, we can start. Birinci cümləmiz. Mən indi ora getmək istərdim. Mən indi ora getmək istərdim. Qısa forma istifadə edəcəm. Mən istərdim. Yəni, I'd like, getmək, to go. I'd like to go ora və I'd like to go there indi, now. I'd like to go there now. I'd like to go there now. So, mən ingiliscə danışmaq istəyirəm. Mən ingiliscə danışmaq istəyirəm. So, mən istəyirəm. I want danışmaq, to speak. I want to speak İngiliscə, English. I want to speak English. I want to speak English. I want to speak English. Okay? So, next one. Bu məqama biraz diqqət edək. Çünki burada bəzi anlaşılmazlıqlar var. Hətta mənim özüm üçün belə maraqlı olan bir mövzudur bu. Belə bir cümlə yazaq. Deyək ki, o biznesmen olmaq istəyir. O biznesmen olmaq istəyir. So, o istəyir, oğlan üçün deyək. O istəyir. He wants. O istəyir. He wants. Olmaq, yadınızda saxlayın. Əgər siz, məsələn, uşaq vaxtı sizdən soruşurlar və yaxud da hal-hazırda sizdən soruşurlar ki, nə olmaq istəyirsən? Sən deyirsən ki, mən, misal üçün, biznesmen olmaq istəyirəm. Yəni, bu sizin gələcək planlarınıza daxildir və siz hələ biznesmen olmamışsınız və yaxud da bu biznesmenə çevrilməmişsiniz. Yəni, bu anlamda, yəni hal-hazırda heç o yolda bəlkə də heç addımlar atmırsınız belə, bu da ola bilər. Amma ümumi mənada yadda saxlayaq ki, bir peşə sahibinə çevrilmək istəyirsiniz. Burada çevrilmək məqamını mütləq yadda saxlayın. Çünki bundan sonra qeyd edəcəyimiz cümlədə də aşağı-yuxarı eyni mənadır, amma orada çox cüzi bir fərq var. Okay? So, he wants, o biznesmen olmaq istəyir. Yəni, biznesmenə çevrilmək istəyir. He wants, hal-hazırda biznesmen deyil. He wants to become, diqqət edək, to become, he wants to become businessman, a businessman. He wants to become a businessman. He wants to become a businessman. He wants to become a businessman. O, biznesmen olmaq istəyir. Yəni, biznesmenə
çevrilmək istəyir. Əslində rus dilində bunun çox yaxşı birə-bir tərcümələri var, amma Azərbaycan dilində bu biraz qəlizdir. Misal üçün, hindi isə deyirəm ki, yenə buna diqqət edin, indi buna 3 ulduz qoyuram. Mən həkim olmaq istəyirəm. Mən həkim olmaq istəyirəm. So, mən istəyirəm, diqqət edək. I want olmaq, to. Təbii ki, indi hamınızın ağlına yenə də become gəldi. Amma bu dəfə gəlin bu ifadəni, olmaq, to be. I want to be a doctor. I want to be a doctor ya da I want to be a doctor. British aksentində I want to be a doctor. I want to be a doctor Amerikan aksentində. Şimdi, so what's the difference between become and be? Bunu sizə bacardığım qədər güclü bir şəkildə anlatmağa çalışıram, amma ümumi götürəndə heç bir fərq yoxdur. İkisini də bir-birinin yerinə istifadə edə bilərsiniz. Amma bir məqamı sizin diqqətinizə çatdırım. Hətta burada yazım mən bunu belə. Misal üçün become and be. So, bunların arasında fərq nədir? Birincisi, be, yəni olmaq istəyirəm, mən olmaq istəyirəm. Be, misal üçün bildiyiniz kimi to be'nin formaları var. Am, is, are. Misal üçün bunu keçməmiş, amma deyək. Misal üçün, mən tələbəyəm. Misal üçün, I am a student. Mən tələbəyəm. Və mən deyirsiniz ki, mən tələbəyəm və mən həkim olmaq istəyirəm. Mən tələbəyəm və mən həkim olmaq istəyirəm. Yəni, bu deməkdir ki, siz artıq həkimliyi oxuyursunuz. Yəni, tələbə olmaq üçün bir yoldasınız. Həkim oxuyursunuz. And I və mən istəyirəm, I want olmaq, to be, I want to be a doctor. I want to be a doctor. Yəni, bu deməkdir ki, siz artıq bu yolu seçmisiniz. Və siz həkim olmaq istəyirsiniz. I am a student and I want to be a doctor. Amma siz hələ olmamısınız. Olmaq istəyirsiniz. Want to be. Amma ikinci isə birbaşa və birbaşa, yəni bu be ilə əlaqədar idi. Be, bunun altından xətt çəkəm və bunun da altından xətt çəkim ki, bunlar bir-birinə əlaqəli olduğunu başa düşək. Amma ikinci vəziyyətdə isə become üçün deyək. Become isə bizə sırf olaraq nəticə ilə əlaqəli bir şey deyir. Misal üçün, siz əgər həkim olandan sonra siz artıq deməyin, mən həkim oldum deyəndə, diqqət edin, mən həkim oldum deyəndə onu deyəcəksiniz ki, I, biraz mövzudan kənara çıxıram, amma bunu bilməliyim. I became a doctor. I became a doctor. Yəni, həkim oldum. Bu nə deməkdir? Yəni, mən həkimə çevrildim. Ona görə də bundan sonraki cümlələr nə qədər də düzgün olmasa da, sadəcə olaraq bu fərqi anlamanız məqsədi ilə mən become istifadə edəcəyimiz cümlələrdə çevrilməyi deyəcəm. Be istifadə edəcəyimiz cümlələrdə isə olmaq deyəcəm. Okay? Bunu yadda saxlayaq. Və yaxud da, misal üçün, bəzilərində deyə bilərəm ki, misal üçün, mən həkim peşəsinə sahib olmaq istəyirəm. Onda, misal üçün, I want to become a doctor. Amma mən həkim olmaq istəyirəm. I want to be a doctor. Kimi də deyə bilərik. Okay? Ümid edirəm, biraz İngilisdə demişkin sizi confuse, yəni ağlınızı qarışdırmadım. Amma bunları bilmək, yəni pis deyil, bilməyiniz yaxşıdır. Ona görə bunları yadda saxlayaq. Burada become'ları göyləyirəm, okay? Sonra bizi çaşdırmasın. So, yəni dediyim kimi, çevrilmək deyirəmsə become və yaxud da filan peşə sahibi olmaq istəyirəmsə deyirəm become. Çünki hələ o peşə sahibinə çevrilməmişəm, fiziki olaraq deyiləm və olmaq istəyirəm, yəni bu mənim planlarımdadır və mən bunun yolundayam artıq və mən bunu olacam demək olar ki, o zaman da I want to be a doctor. Okay? So, 5-ci cümləmizdə elə bunu aydınlıq gətirək. Mən həkim olmaq istəyirəm. Mən deyil, olan üçün deyək. O həkim olmaq istəyir. O istəyir. He wants olmaq, to be, he wants to be həkim, a teacher. He wants to be a teacher. He wants to be a teacher. Okay? He wants to be a teacher. So, next one. Mən İngilis dilində düzgün danışmaq istəyirəm. Yəni, mən İngilis dilində düzgün şəkildə danışmaq istəyirəm. Mən istəyirəm. I want. İngiliscə danışmaq. To speak. I want. Üzr istəyirəm. To speak English. I want to speak English. Düzgün şəkildə, doğru şəkildə, diqqət edək. Düzgün, doğru İngiliscə correct and bunun zərf forması bizə lazımdır. Correctly.
I want to speak English correctly. I want to speak English correctly. Yəni biz danışmağa istinad edirik. Yəni hərəkətin necə olacağına istinad edirik. Ona görə də biz mütləq və mütləq sifət yox, correct sifətdir. Biz zərf istifadə etməliyik və bəzi zərflərimiz sifətlərə ly şəkilçisi əlavə etməklə düzəlir. So, I want to speak English correctly. I want to speak English correctly. So, next one. Mən ingilis dilində, indi isə daha yaxşı belə qəşəng ifadələr öyrənəcəyik. Mən ingilis dilində axıcı və yaxud da deyə bilərik sərbəst və düzgün şəkildə danışmaq istəyirəm. Axıcı sözü daha doğrudur. So, mən ingilis dilində sərbəst və düzgün şəkildə danışmaq istərdim deyək. So, mən istərdim, I'd like İngiliscə danışmaq, to speak English. I'd like to speak English. Axıcı, yəni axıcı fluently. Fluent axıcı deməkdir. Fluently axıcı şəkildə, yəni zərf. Fluently and və doğru şəkildə, düzgün şəkildə correctly. Fluently and correctly. So, that's our mission. That's our mission. So, that's why we are here, because we want to speak English fluently and correctly, okay? I'd like to speak English fluently and correctly. Fluently and correctly. So, mən ingiliscə səhvlərsiz danışmaq istəyirəm. Mən ingiliscə səhvlərsiz danışmaq istəyirəm. Mən istəyirəm, I want, ingiliscə danışmaq, to speak. I want to speak English. I want to speak English. Səhvlərsiz, yəni without sızsız deməkdir. Without mistakes. So, I want to speak English without mistakes. I want to speak English without mistakes. So, we all want it, you know? We all want it. Biz hamımız bunu istəyirik. We all want it. Okay, so next one. Mən onları görmək istəyirəm. Mən onları görmək istəyirəm. Mən istəyirəm. I want görmək, to see onları, them. I want to see them. I want to see them. Okay, so next one. Mən səni görmək istəyirəm. Mən səni görmək istəyirəm. Mən istəyirəm. I want görmək, to see səni, you. I want to see you. I want to see you. I want to see you. So next one. Mən belə bir cümlə deyək. Mən proqramçıya çevrilmək istəyirəm. Mən proqramistə çevrilmək istəyirəm. So, I want, təbii ki, çevrilmək, yəni gələcəkdə bu peşə sahibi olmaq. To become, I want to become programmist, a programmer. I want to become a programmer. I want to become a programmer. I want to become a programmer. Okay? I want to become a programmer. So, next one. Mən ingilis dilində axıcı şəkildə və düzgün danışmaq istəyirəm. Mən ingilis dilində axıcı şəkildə və düzgün danışmaq istəyirəm. So, mən istəyirəm, I want, ingiliscə danışmaq, to speak. I want to, to speak English. I want to speak English. So, axıcı şəkildə, yəni axıcı, fluently and correctly. I want to speak English fluently and correctly. I want to speak English fluently and correctly. I want to speak English fluently and correctly. So, next one. Mən onu görmək istəyirəm. O da oğlandır. Mən onu görmək istəyirəm. So, deyək, mən istəyirəm. So, mən istəyirəm. I want görmək, to see. I want to see onu, oğlan, him. I want to see him. I want to see him. Mən onu görmək istəyirəm, o da olsun qız. So, mən, I istəyirəm, I want görmək, to see. I want to see onu, her. I want to see her. I want to see her. Okay. İndi deyək, mən bu ölkəni gəzmək istəyirəm və yaxud mən bu ölkəni ziyarət etmək istəyirəm. Daha çox ziyarət etmək, yəni gəzmək, o ölkəni gəzmək, ziyarət etmək daha düzgün tərcümədir. Mən istəyirəm, I want ziyarət etmək,
to visit. I want to visit bu ülkəni, this country. I want to visit this country. I want to visit this country. Okay. Mən xoşbəxt olmaq istəyirəm. Diqqət elə, mən xoşbəxt olmaq istəyirəm. So, mən istəyirəm. I want xoşbəxt olmaq, to be. I want to be happy. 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 You know, I wish you all to be happy. I wish you all to be happy. Sizin hər birinizə xoşbəxt olmağı arzulayıram. I wish you all to be happy. So, next one. Mən müəllim olmaq istəyirəm. Mən istəyirəm. I want olmaq, to be. Müəllim, a teacher. I want to be a teacher. I want to be a teacher. Mən ona zəng etmək istəyirəm. O da oğlan olsun. Mən ona zəng etmək istəyirəm. Mən istəyirəm. I want zəng etmək, to call. I want to call ona him. I want to call him. I want to call him. I want to call him. Amerikan İngilis dilisində, elə Britaniya İngiliscəsində də daha çox qısaldmaq məqsədi ilə want to yerinə, diqqət eləyək, want to yerinə wanna. I wanna call him. I wanna call him. I wanna call him. Təbii ki, bu danışıq dilində daha çox istifadə olunur, amma yazılı halda, yəni rəsmi yazışmalarda bu istifadə olunmur. Want to. I want to call him. I wanna call him. I wanna call him, you know? I wanna call him. So next one. Mən səyahət etmək istəyirəm. Mən səyahət etmək istəyirəm. So mən istəyirəm. I want səyahət etmək, to travel. I want to travel. I want to travel. Okay, 20-ci cümlə. Deyək ki, mən yeni ölkə və şəhərləri ziyarət etmək istəyirəm. Mən yeni ölkə və şəhərləri ziyarət etmək istəyirəm. Mən istəyirəm. I want ziyarət etmək, to visit. I want to visit və yaxud da gəzmək eyni mənada. I want to visit yeni ölkə və şəhərləri. So yeni, new ölkələr, countries, new countries və şəhərləri, and cities. New countries and cities. So I want to visit new countries. Dikkat edin. Sonunda countries, sonunda is and cities. Countries and cities. I want to visit new countries and cities. Yəni bizdə misal üçün bizim dildə biz deyirik ki, mən yeni ölkə və şəhərləri, amma İngilis dilində hər ikisi cəmlənməlidir. I want to visit new countries and cities. Mən İngiliscə daha yaxşı danışmaq istərdim. So, mən istərdim, yəni I'd like İngiliscə danışmaq, to speak English. I'd like to speak English. Daha yaxşı, better. I'd like to speak English better. I'd like to speak English better. Okay? İkisinə diqqət edək. So, next one. Mən designer olmaq istəyirəm. Mən designer olmaq istəyirəm. So, mən istəyirəm. I want olmaq, to be. I want to be designer. Diqqət edək. A designer. I want to be a designer. I want to be a designer. So, next one. Mən bunu istəyirəm. Mən bunu istəyirəm. So, mən istəyirəm. I want bunu it. I want it. I want it. I want it. Bəzən də I want it. I want it. Sonuncu T-ni belə tələffüz etmirlər dil daşıyıcıları. I want it. I want it. Okay? Daha sonra. Mən işləmək istəyirəm. Mən işləmək istəyirəm. Mən istəyirəm. I want işləmək, to work. I want to work. I want to work. I wanna work. I want to work. So, next one. Mən indi ona zəng etmək istəyirəm. O da olsun qız. Mən indi ona zəng etmək istəyirəm. Mən istəyirəm. I want zəng etmək, to call ona, her, indi, now. I want to call her now. I want to call her now. I want to call her now. Okay, mən manager olmaq istəyirəm. Mən manager olmaq istəyirəm. Mən istəyirəm. I want olmaq, to be. I want to be manager, a manager. I want to be a manager. I want to be a manager. Okay? So, next one. Mən indi bunu etmək istəyirəm. Mən indi bunu etmək istəyirəm. So, mən istəyirəm. I want bunu etmək, to do it.
I want to do it in the now. I want to do it now. I want to do it now. Mən biznesmen olmaq istəyirəm. Mən biznesmen olmaq istəyirəm. Mən istəyirəm. I want olmaq, to be. I want to be businessman, a businessman. I want to be a businessman. I want to be a businessman. Artikelları yaddan çıxarmayaq. I want to be a businessman. I want to be a businessman. Sayılan isimdir və qarşısında artikel istifadə olunmalıdır. I want to be a businessman. So, next one. Mən bunu almaq istəyirəm. Mən bunu almaq istəyirəm. So, mən istəyirəm. I want almaq, to buy. I want to buy bunu, it. I want to buy it. I want to buy it. So, next one. Mən bu şəhəri ziyarət etmək istəyirəm. Mən bu şəhəri ziyarət etmək istəyirəm. So, mən istəyirəm. I want ziyarət etmək, to visit. I want to visit bu şəhəri, this city. I want to visit this city. I want to visit this city. I want to visit this city. Okay, qız üçün deyək. O müəllimə olmaq istəyir. O müəllimə olmaq istəyir. O istəyir. She wants olmaq, to be, müəllimə, a teacher. She wants to be a teacher. She wants to be a teacher. Okay? So, mən kompüter almaq istəyirəm. Mən kompüter almaq istəyirəm. Mən istəyirəm. I want almaq, to buy. I want to buy a computer. Okay? Computer ya da computer. So, I want to buy a computer. I want to buy a computer, or in British accent you can say that I want to buy a computer. I want to buy a computer. So, next one. Mən İngiliscə kitablar oxumaq istərdim. Mən İngiliscə kitablar oxumaq istərdim. Mən istərdim, yəni I'd like oxumaq, to read. I'd like to read İngilizcə kitablar, yəni İngilis kitabları, English books. I'd like to read English books. I'd like to read English books. Mən onu başa düşürəm. O da qızdır. Mən onu başa düşürəm. Mən başa düşürəm. I understand onu, her. I understand her. So, next one. Mən bu şəhərdə yaşamaq istəyirəm. Mən istəyirəm. I want yaşamaq, to live. I want to live bu şəhərdə, in this city. I want to live in this city. I want to live in this city. Okay. Mən onun atasını görürəm. O da olsun oğlan. Diqqət edin. Artıq burada biz possessive pronouns, yəni ki, yəli əvəzlikləri istifadə edirik. O biri dərslərimizə, gələn dərslərimizə bir qızışma edirik. Okay? So, bir məşq edirik. Mən onun atasını görürəm. So, mən görürəm. I see. Onun atasını, oğlan üçün his father. So, I see his father. Okay? So, next one. Mən bu ölkədə yaşamaq istəyirəm. Mən istəyirəm. I want yaşamaq, to live. I want to live bu ölkədə, in this ölkə, country. I want to live in this country. So, next one. Mən 2 bilet almaq istəyirəm. Mən istəyirəm. I want almaq, to buy. I want to buy 2 bilet, to tickets. I want to buy tickets. Biz 2 bilet deyir, amma ingilislər 2 biletlər deyir. Mütləq diqqət edək. I want to buy 2 tickets. Hətta bunun üçün mavi edim. Let me make it blue. So, I want to buy 2 tickets. So, qız üçün deyək, o bizə kömək etmək istəyir. O bizə yardım etmək istəyir. O istəyir. She wants kömək etmək, yardım etmək, to help, kimə? Bizə, us. She wants to help us. Oğlan üçün deyək, o orada oxumaq istəyir, yəni orada təhsil almaq istəyir. O istəyir, oğlan üçün deyirik, he
wants oxumaq, to study, he wants to study. Orada there, he wants to study there, he wants to study there. Okay, so next one. Oğlan üçün deyək, o mənə kömək etmək istəyir. O mənə kömək etmək istəyir. So, o istəyir, he wants kömək etmək, to help, he wants to help mənə, me. He wants to help me. He wants to help me. So, belə bir cümlə deyək, mən ingilis dilində səhvlərsiz danışmaq istəyirəm. Mən ingilis danışmaq istərdim. Mən ingiliscə səhvlərsiz danışmaq istərdim. Mən istərdim, I'd like, İngilizcə danışmaq, to speak. I'd like to speak English. I'd like to speak English. Üzr istəyirəm, to speak English. Səhvlərsiz, without, səhvlər, mistakes. So I'd like to speak English without mistakes. I'd like to speak English without mistakes. So next one. Belə bir cümlə deyək. Mən onun anasını görürəm. O da qız olsun. Mən onun anasını görürəm. Mən görürəm. I see. İndi diqqət edək. Qız cinsi üçün, qadın cinsi üçün her həm onun, həm də ona mənası. Ona görə I see her anasını, mother. I see her mother. I see her mother. Okay? So, next one. Mən onların ideyasını bəyənirəm. Mən onların fikrini bəyənirəm. Mən bəyənirəm. I like onların fikrini, their idea. I like the idea. I like the idea. So, next one. Mən yeni ölkə və şəhərləri ziyarət etmək istərdim. Mən yeni ölkə və şəhərləri ziyarət etmək istərdim. Mən istərdim, yəni I'd like, ziyarət etmək, to visit. I'd like to visit yeni, new, ölkə, countries, new countries və şəhərləri, and cities. I'd like to visit new countries and cities. I'd like to visit new countries and cities. So, next one. Mən İngiltərəyə getmək istərdim. Mən İngiltərəyə getmək istərdim. Mən istərdim. I'd like, getmək, to go, İngiltərəyə hara getdiyimizi göstərən işarə preposition əlavə etməliyik. I'd like to go to England. Bu to mütləq olmalı. I'd like to go to England. I'd like to go to England. Qız üçün deyək, o Birləşmiş Ştatlara getmək istərdi. O Birləşmiş Ştatlara getmək istərdi. O istərdi. She'd like, getmək, to go. She'd like to go Birləşmiş Ştatlara, to, təbii ki, to the United States. She'd like to go to the United States. She'd like to go to the United States. United States sözünün qarşısında United adında United keçən bütün ölkələrin qarşısında the istifadə olmalıdır. She'd like to go to the United States. She'd like to go to the United States. So, next one. 48. Mən burada oxumaq istəyirəm. Yəni, burada təhsil almaq istəyirəm. Mən istəyirəm. I want, oxumaq, to study. I want to study. Burada here. I want to study here. I want to study here. Okay. Mən onun maşınını görürəm. O da oğlan olsun. Mən onun maşınını görürəm. Mən görürəm. I see. Onun maşınını, his car. I see his car. I see his car. Okay. So, next one. Mən indi onları görürəm. Mən indi onları görürəm. Mən görürəm. I see. Onları, them. I see them indi, now. I see them now. I see them now. So, next one. Mən İngilis dilində kitablar oxumaq istəyirəm. Mən İngilis dilində kitablar oxumaq istəyirəm. Və yaxud mən İngilis dilində olan kitabları oxumaq istəyirəm. Biz bundan əvvəlki cümləmizdə demişdik ki, mən İngiliscə kitablar oxumaq istəyirəm. İngiliscə deyirəm ki, mən İngilis dilində olan kitabları oxumaq istəyirəm. So, mən istəyirəm. I want, oxumaq, to read, kitabları, books, İngilis dilində olan, in English. I want to read the books in English. Yəni İngilis dilində. I want to read books in English. I want to read books in English. So, our last sentence for our
let's practice part is mən Almaniyanı ziyarət etmək istəyirəm. Mən istəyirəm. I want ziyarət etmək, to visit. I want to visit Almaniyanı. I want to visit Germany. I want to visit Germany. Eğer dikkat ettiysek visit'ten sonra heç bir to'ya ihtiyaç yoktur. Visit somewhere. Visit somewhere. Visit some place. Okay? So I want to visit Germany. I want to visit Germany. Okay. Yəni də gördüyünüz kimi 52 cümlə yazdıq və bunlar çox faydalı cümlələrdir. Həqiqətən də buna əmin ola bilərsiniz. Və bu qism biraz çətin ola bilər. Amma yenə də buna baxın, bunu başa düşəcəksiniz. Burada çətin bir şey yoxdur. Okay. Və biz yavaş-yavaş keçid eləyək our test part. Okay. Yəni keçid eləyək. Biraz qaldırım yuxarı. Okay. So gəlin test hissəmizi keçidək. Let's start our test. Let's start our test. So və ənəmizə sadiq qalaraq tək nömrələri mən eləyəcəm və cüt nömrələr isə sizindir. Okay? So we can start now. Let's get started to do our tests. So I want to programmer. I want to program. We saw this sentence in our let's practice part. Bu cümləni let's practice partında görmüşdük. Ona görə I want to be a programmer. I want to be a programmer is the correct one, and the second is yours, and third is mine. I want to buy this thing is incorrect. This thing is correct, and this thing is incorrect. So this one is right. This one is correct. So first is yours and fifth is mine. We want to buy thing. We want to buy this thing is incorrect and those thing is incorrect, but the first one is correct. The first one is right. We want to buy that thing. We want to buy that thing. So let's go on. Sixth is yours and seventh is mine. So to speak English correctly, we saw this sentence in our let's practice part, but just check it again. I to speak, no, it's incorrect. I'd like to speak, it seems like correct. I'd like, that's absolutely incorrect, you know, that's totally incorrect, and this one is right. I'd like to speak English correctly, and this one is yours. So ninth is mine. Let me just, okay, so I'm sorry for that. So she wants to live abroad, in abroad, or on abroad. Just try to remember that, or maybe you hear it for the first time. Belki de bunu ilk defa eşitirsiniz. So, xaricdə yaşamaq, live abroad. Heç bir to'ya ehtiyac yoxdur. Və yaxud da xaricə getmək, go abroad, you know, go abroad. Heç bir şeyə ehtiyac yoxdur. Live abroad, go abroad, just try to remember it. You should remember it, okay? So, heç bir şeyə ehtiyac yoxdur. She wants to live abroad. She wants to live abroad. 10th is yours. 11th is mine. I want, so, blah, blah, blah. It's next week. I want do it, not. I want to eat, that seems incorrect, absolutely. And I want to do it next week. Yeah, that's right. I want to do it. This one is absolutely incorrect. And this one is right. I want to do it next week. I want to do it next week. So 12th is yours. And this one is mine. I'd like to go in the United States, not to United States. Yeah, it seems, but there's something so just missing. So, and the next two, I don't know, they are both incorrect. Maybe this one should be just double O, to, I'm sorry for that. And to United States, no, but the last one, I'd like to go
to the United States is correct, absolutely correct. So next one is yours. And 15th is mine. I want to visit Italy. Yeah, I want to visit Italy month. Next month, on next, the next, or this. Yeah, I think the first one is correct because we know it, you know. We know it from our theory and practice part. So the next one is yours. And 17th is mine. I understand there, no, them, maybe, they, no, your, no. So that's why I understand them. Ben onları başa düşürəm. Bu düzdür. I understand them. So this one is yours and the last two one, the first one is mine and the second one is yours. I want blah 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 English here. I want to learn, no, to learn, yeah, maybe, seems like correct. And I want to learn in, no, I want to learn, you know, that seems weird, you know. So I want to learn English. I want to learn English. So yeah, it means that we finished our today's lesson. But as always, as I say you always, so the lesson doesn't end here. Ders burada bitmir. So you should do more to be fluent in English. And if you want to speak English fluently and correctly, you should do more practice, and especially you should do more listening. And that's why I would like to say that please do not forget about listening. Just try to listen every time, everywhere. When you have time, just try to devote your time to listening, okay? Please don't forget about listening. Just take 1 or 2 storybooks and try to listen it every day, daily. It should become your daily routine, you know. English should become your daily routine. Should be. It has to be your daily routine. It has to be the main part of your life, you know, the main part of your routine. So buna görə də listening'i unutmuruq. Mən görürsünüz ki, dərsin axırında bəzən ingiliscə biraz danışıram. Bacardığım qədərilə yavaş və sizin başa düşəcəyiniz şəkildə. Və təbii ki, əsas dediyim kimi listening barədə tamamilə unutmuruq. Bu dərsləri eləyirik və listening'də bununla davam edirik. Okay? Listening is a vital important thing. Çox olduqca önəmli bir şeydir listening. Ona görə də bu dərsdən əlavə listening etməyi unutmuruq və bacardığımız qədər çox listening edirik və təbii kimi bir şey yadda çıxarmayaq. The text or the story should be comprehensible. Should be comprehensible. Sözü buraya yazıram. Comprehensible. Comprehensible. Comprehensible anlaşılır. Başa düşülən. Okay? Comprehensible. Comprehensible. Bunu yaddan çıxarmayaq. Comprehensible. So, comprehensible text. Yəni ki, başa düşülən tekst. Yəni, başa düşməsəz də mətni əvvəlcə tərcümə edin, bilmədiyiniz sözləri çıxarın və daha sonra isə eyni mətni bir həftə ərzində dinləyin. Bu dərsdən əvvəl dediyim dərslərin axırına diqqət edin. Əgər dərsi axıra qədər izləyirsinizsə, digər dərslərimizin axırına diqqət. Orada mən shadowing method. So, I explained it very well, I think. So, necə edəcəyinizi anlattım. Və təbii ki, internetdə bunun haqqında kifayət qədər informasiya var. Çalışın bunların hamısını paralel şəkildə edin. Okay? So, I'm happy for our 5th lesson, if I'm not mistaken. It's our 5th lesson. And I'm looking forward to see you in our next lesson. And bye for now. See you soon, guys. Görüşene dek.